Salam əziz müştərilərimiz, yeni paçkalı malımız gəldi. Rituzdardır, içinin mexini göstərirəm, bax bu dəqiqə. İçinin bax, görürsünüz necə gözəl, yumuşaq, bax mexinə. Sitüklü, yumuşaq mexinə, 3 manata, topdan satışı 3 manatdır. Azərbaycanın heç bir yerində bu qiymətə bu rituz ola da bilməz. Baxın, görürsünüz içinin mexi, rəngləri ilə paçkada 12 dənə olur. Bütün razmeri var, L, XL, 2XL razmerləri ilə. Nə boyda istəsəz razmeri olur. Mankeni gətir göstərək, mankendə də görsünlər. Bütün rəngləri var. Bax, paçkada bax, rəngləri ilə də açıqları var. Bütün nümunələrini indi göstərəcək mankendə də necə durduğunu. Orada mankendə var, onu götür gətir. 050-771-9355 əlaqə nömrəmizdə Azərbaycanın hər bölgəsinə göndəriş var. Bir paçkada bax, bu cür rəngləri ilə də. Paçkada bax, belə olur. Balacadan böyüyə. Bax budur, mankeni qoy. Budur, bax mankendə görürsünüz. Bax bu modeli mankendə bax belə qalır. İçi də mexli, qalın mexli maldır. Qızlar üçün. Yəni hər razmerə olur. Bu 2XL-i, XL-i hər razmeri var bunun. Mankendəki razmer elə bil ki L razmeri, 2XL razmerdir. Bu XL-dir, hə. Gördüyünüz kimi bax belə maldır. Modelli 2 də mexli maldır. 050-771-9355 əlaqə nömrəmizdə. Əlaqə saxlayın, Azərbaycanın hər bölgəsinə göndərişimiz var. Əlaqə saxlayın, Xırdalan Lökbatan filialımızda da olacaq bu mallardan. 3 manatadır, bütün hər şey var. Pencəklər də 3 manatdır, yeni gəlib. Bütün mallara düşəsin olan mağazada gəlib əldə eləyə bilərsiniz. Çeşid çeşid, fərqli fərqli modellərimizdən hər şeydən əldə eləyə bilərsiniz. Bu cür bax, türk mallardır. Quyes firmasına bax, görürsünüz. 8 dollara olan mal 3 manatadır uşaqlar üçün. Hər rənglər, bütün rəng çeşidlərdə var. 3 manatdır bütün mallar.